Hüceyrələr sanki insulinə qarşı artıq bir müqavimət göstərir və onun qapı açarı funksiyası görməsinə icazə vermir. Nəticədə insulin də var, qanda yüksəkdir, şəkər də var, qanda yüksəkdir, amma bu hüceyrələrə daxil ola bilmir. Bu zaman isə biz müxtəlif dərman tabletlər veririk ki, həmin hüceyrələrdəki bu müqavimət aradan qalxsın və insulin o hüceyrəyə açar funksiyasını oynaya bilsin. Bəs şəkərli diabet xəstəliyi özünü hansı simptomlarla göstərir? Əsas yayılmış simptomları qanda şəkərin təbii ki yüksək olması, buna bağlı olaraq sidikdə çoxlu miqdarda sidik vasitəsilə şəkərin atılması və qlukoza molekulda özü ilə birlikdə su çəkdiyinə görə çoxlu sidiklə birlikdə maye etiririk. Yəni gün ərzində bu insanlar litrlərlə normal insandan qat-qat artıq sidiyə çıxırlar və təbii ki bu qədər sidiyə çıxdıqları üçün bir yerdən sonra susuyurlar və aşırı susuzluq hissi də yaranır. Təbii ki bununla bitmir. Uzun vədə